Bismillah. Hörmətli izləyici, ərəb dilini sıfırdan başlamaq planı, niyyəti əgər səndə varsa, bu çox gözəl və yerində olan bir qərardır. Sıfırdan başlamaq heç də çətin deyil və gəlin tanış olaq ki, əgər sıfırdan başlayırsınızsa, hansı mərhələlərdən keçmək tövsiyə olunur. Şərt deyil, tövsiyə olunur. Birinci təbii ki, hərflərdən başlayırsınız və ondan da qabaq hər bir işə başlamamışdan öncə Allah Taala'dan kömək istəyirsiniz, Allah Taala'ya dua edirsiniz və bilirsiniz ki, əgər Allah Taala sizə kömək olsa, bütün çətinliklər asanlaşacaq. Artıq qəlbiniz rahat olandan sonra ki, mən Allahdan kömək istəmişəm, Allah mənə kömək edəcək, başlayırsınız yavaş-yavaş hərfləri öyrənməyə. Hərfləri öyrənirsiniz və təbii ki, ikinci mərhələdə yavaş-yavaş qısa sözləri oxumağa başlayırsınız və təbii ki, onunla bərabər tərcüməsi ilə tanış olanda həm həmin söz sizin üçün maraqlı olacaq, həm də yadda qalan olacaq və beləliklə də daha faydalıdır. Oxumaq və tərcümə ilə tanış olmaq, qısa sözlər, 2 hərf, 3 hərfdən ibarət olan sözlər. Üçüncü mərhələ tətbiq. Öyrəndiyiniz sözü tələbə yoldaşınızla və ya kimlənsə tapırsınız bir nəfər sizin kimi öyrənən və tətbiq edirsiniz. Məsələn, salamlaşmaq, hal-əhval soruşmaq və digər sözləri ki, öyrənmişsiniz. Bax, bu sözləri çalışırsınız ki, tətbiq eləməyə. Bu 3 mərhələ rahat mərhələlərdir və bir tapşırıq var ki, bütün mərhələlərdə eynidir. Fikir verin, 1, 2, 3 hamısında eynidir. Fərq yoxdur, təzə başlayıbsınız, yoxsa çoxdan başlayıbsınız. Həmin tapşırıq dinləməkdir. Ərəb dilində çoxlu dinləmək. Əgər səs gəlirsə sizə, mən arxada ərəbcə dialoq qoymuşam və siz də bu cür formada qulaq asmalısınız. İşdə, maşında gedərkən, evdə uzanarkən, istirahət edərkən dinləyin. Dərslər, mühazirələr, xəbərlər, dialoqlar. Bunlar çox faydalıdır. Həm birinci mərhələdə, ikinci mərhələdə, üçüncü mərhələdə. Çünki xarici dil öyrədən mütəxəssislər, nəinki ərəb dili, ingilis dilini və digər dilləri öyrədən mütəxəssislər qəti şəkildə tövsiyə edirlər ki, dil öyrənmək üçün dinləmək lazımdır. Bu çox faydalı, çünki dinləyəndə siz beyni məcbur etmiş olmursunuz ki, hansısa bir söz öyrənsin. Beyin özü artıq siz hiss eləmədən yavaş-yavaş o sözləri eşidir, öyrəşir və Allahın köməyi ilə özünüz həmin o az irəliləyişi hiss edəcəksiniz. Və əgər konkret nəsə bir kömək lazımdırsa, məsələn, hansısa bir dinləniləsi videolar və yaxud da ki, hansısa bir kömək lazımsa, buyuruz yaza bilərsiniz. Allah Taala'nın köməyi ilə bacardığımız dəstəyi göstərəcəyik. Allah Taala asanlaşdırsın.